2023'ünüz de inşallah utan maçlığım olsun, propkalara düşmeyin. 2023-cü ildə özümə arzu edirəm ki, şəxsi şaxta babam mənə BMW alsın. İstəyirəm ki, yeni ildə villamda oturub, Amerikanımın niyə az şəkərli olmağını dərdini çəkim. ...2023-cü ildə istəyirəm çox yeyim və çəkim artmasın. Pulla xoşbəxtlik olmur demək üçün milyarder olmaq istəyirəm. Mən istəyirəm Bakıya qar yağsın. Onlarla avtomobil yolda qalıb, baxın, sakinlər bu şəkildə. Avtomobilləri yüzdən bizə kömək eləyin. Mən Şaxta babadan yeni ildə istəyirəm ki, öz krallığım olsun. Если б я был султан, я б имел трёх жён и тройной красотой был бы окружён. Yeni ildə Şaxta baba mənə Lamborghini gətirsin. Arzular, arzular, şirin şirin. Şaxta babadan istəyirəm ki, əjdaham olsun, işə onunla gəlib gedim. Sənə əjdaha lazımdır. Mən istəyirəm Şaxta babadan həmişə belə gözəl və cavan qalın. Ah, gözələm mən, vah, gözələm mən, tık, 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 tık. Ah, gözələm mən, vah, gözələm mən, tık, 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 tık. 2023-cü ildə elə eləyəcəm ki, Şaxta baba gəlib məndən kredit alsın. Pul əl çirkidir. Çox pulla məşğul olma. Kitab oxu, kitab. Oo, o qədər istəməli şey var Şaxta babadan. Birdir, ikidir. Əgər belə qoysam, onda qız məndən qorxar. Elə bilər ki, başım. 2023-cü ildə arzulayıram ki, Aspetrolun yaşıl rəngində Şaxta baba mənə Bentley hədiyə eləsin. Növbəti ildə istəyirəm ki, 4 otaqlı ev olsun.